Qonağımız Arti cle19 Təşki latinin Azərbaycan Üzrə Eksperti VİNCENT'dir. Studiyamıza xoş gəlibsiniz. Çox sağ olun. VİNCENT Azərbaycanda son 5 ildə, yəni ötən parlament seçkilərindən sonraki 5 ildə ifadə azadlığı ilə bağlı böyük bir hesabata hazırlayıbdır. Hesabatın adı dissident kimi yaşamaq Azərbaycanda ifadə azadlığıdır. Niyə belə ad seçibsiniz, dissident kimi yaşamaq? Well, the central theme of this report emerged from the interviews and the research undertaken from the report. We found that many political activists and civil society activists feel that because of a number of restrictions on their freedom of expression, that they are once again living as dissidents as they did during the Soviet times. Belə bir hesabatın yaradılması, eyni zamanda bu cür adlanmasının səbəblərindən biri oldu ki, biz xeyli müsahibələr və görüşlər həyata keçirdik və bir çoxları, o cümlədən qeyri-hökumət təşkilatları, vətəndaş cəmiyyəti qurumları, media təmsilçiləri özlərini dissident kimi hiss etdiklərini qeyd edirdilər. We found that the freedom of expression situation in Azerbaijan has sharply deteriorated over the past 5 years, and the problem is much bigger than just the media. We found that civil society activists, political party members, youth movement activists, and ordinary citizens also face a growing number of restrictions on their right to freedom of expression. Son 5 il ərzində Azərbaycanda ifadə azadlığının durumu xeyli pisləşib və ifadə azadlığı yalnız media ilə bağlı deyil, eyni zamanda vətəndaş cəmiyyət və bu məhdudlaşma yalnız media ilə bağlı deyil, həm də vətəndaş cəmiyyəti, gənclər hərəkatı, siyasi partiya, eyni zamanda adi insanların da ifadə azadlığının məhdudlaşmasını özünü göstərir. Siz burada xeyli Azərbaycan hökumətinə tövsiyələr edibsiniz. Azərbaycan hökumətinin bu tövsiyələri qəbul edəcəyinə inanırsınızmı? Əsas tövsiyələriniz nədir? Well, our main recommendations are, based on our analysis in this report, are based on international standards. We hope that the government will take them seriously because they are in line with the Azerbaijani government's own commitments under international law. Bizim əsas tövsiyələrimiz beynəlxalq hüququn tələblərinə cavab verir və Azərbaycan dövləti də beynəlxalq öhdəlikləri qəbulu üzərinə götürür və ümid edirik ki, bu beynəlxalq standartlara uyğun olaraq bu tövsiyələr icra olunacaq. To mention a few, perhaps, we are calling on the government to bring all legislation into compliance with international standards for freedom of expression, and this is including legislation pertaining to the activities of non-governmental organizations. Biz ilk növbədə Azərbaycan hökumətini öz qanunvericiliyini beynəlxalq standartlara uyğunlaşdırmağa çağırırıq və burada qanunvericilik dedikdə eyni zamanda qeyri-hökumət təşkilatlarının fəaliyyətini tənzimləyən qanunvericilik də nəzərdə tutulur. Because, for example, we found that the law on the registration of state entities is used to limit the activities of NGOs working on democracy and human rights issues. Çünki biz gördük ki, hüquqi şəxslərin fəaliyyətini tənzimləyən qanunvericilikdə insan hüquqlarını məhdudlaşdıran bir sıra müddəalar var. Another key recommendation is to the government to cease its practices of harassment, intimidation, and persecution of government critics. This includes political parties, many of whom in Azerbaijan have been unable to conduct even routine political activities over the past 5 years. Biz eyni zamanda Azərbaycan dövlətini çağırırıq ki, özünün deməli təzyiq və təhrik siyasətinə son qoysun, o cümlədən və imkanlar yaratsın, o cümlədən siyasi partiyalarında hətta gündəlik adi fəaliyyətlərini həyata keçirməyə də imkan verilmir ki, bu halların qarşısı alınsın. We're calling on the government to immediately release those imprisoned with expressing critical opinions. Beyond just journalists, we include Yeni Fikir youth movement leader Ruslan Bashirli in this call, as well as Aynullah Fatulayev, Amin Milli, and Adnan Hacizadeh. Biz fikir azadlığına görə və hakimiyyətə qarşı tənqidi fikirlərinə görə məhkum olunmuş jurnalistlərin dərhal azad edilməsini hakimiyyətdən xahiş edirik və bu jurnalistlər arasında deməli Aynullah Fatulayev, Amin Milli, Adnan və eyni zamanda Yeni Fikir hərəkatının rəhbəri Ruslan Bashirli də var. Hökumət isə bəyan edir ki, Azərbaycanda söz və mətbuat azadlığı tam yerinə yetirilibdir. Ölkədə 1500 qəzet çap olunur, çoxsaylı televiziyalar var və hər bir imkan yaradılıbdır mətbuat üçün. Yəni, bunun müqabilində hökumətin bu bəyanatı ümumiyyətlə beynəlxalq öhdəliklərə uyğundurmu? It's true that on the surface there are, some
some examples of things that the government can point to. There are a lot of newspapers in Azerbaijan. There are some of these things, but when you look at really what's happened over the past 5 years, there are significantly fewer opposition newspapers. There are significantly fewer independent media outlets than there were 5 years ago. Üzdə ola bilər ki, hakimiyyətin isnad edə biləcəyi bəzi nümunələr var, amma son 5 il ərzində baş verənlərə nəzər salsaz, görəcəksiniz ki, müstəqil medianın sayı azalıb, deməli, həmçinin müxalifət mediası da sayı azalıb. And a central finding of the report is the fact that self-censorship has become pervasive. So even with a proliferation of activity, people are avoiding the real issues they're afraid to criticize. Və hesabatda da qeyd edildiyi kimi özünü senzura artıq cəmiyyətdə dərin kök salıb. Dövlət katibi Arti cle19 bəyanat vermişdi ki, elektron mediada ifadə azadlığından bağlı dünyada çoxsaylı problemlər var. Azərbaycanda bu vəziyyət necədir? Article 19 this week was part of an international delegation that was looking in part into the new media situation in Azerbaijan. That's one area where we found there was some hope. But I know that at the same time there are fears that the government may impose restrictions on internet, television and radio stations. We would call for that space to be preserved because it is an important channel for freedom of expression for many citizens. Deməli, Article 19-un da daxil olduğu beynəlxalq deleqasiyasının maraq dairələrindən biri də məhz yeni media idi və bizdə də narahatlıqlar var ki, hökumət yeni media ilə üzərinə, o cümlədən internet televiziyasının və s. üzərinə müəyyən məhdudiyyətlər qoya bilər. Halbuki bu sahə təzyiqlərdən, senzuradan azad edilməli, azad olunmalı bir sahədir, azad qalmalı bir sahədir. And something mentioned in the report is it's interesting now how many public officials are using social media tools themselves to get their message out, how many more bloggers there are than in past years, and it's actually encouraging to see that. Və hesabatda bəzi qeydlər var ki, onlar hansı və yaxud da neçə deməli dövlət rəsmisinin bu yeni media imkanlarından istifadə və sosial şəbəkələrdə istifadə eləməsini göstərir. Eyni zamanda blogerlər barədə məlumatları əks etdirir. Siz beynəlxalq missiyanın tərkibində 10-dan çox dünyanın ən məşhur təşkilatları var idi. Azərbaycanda müşahidələr apardınız. Son, yəni sizin nəticəniz nə oldu? Necə təəssüratdan Azərbaycandan ayrılırsınız? Azərbaycanda hansı müşahidələr apardınız və yekun rəyiniz nədir? Well, the joint mission found a number of concerns which we released in a joint statement the other day. We'll be issuing a final set of recommendations next week. But similarly to the report, the delegation found that there have been a number of issues of concern that have resulted in a deteriorating media environment in Azerbaijan. Deməli, birisi gün biz beynəlxalq missiyanın adından birgə bir hesabat, yəni birgə bəyanat buraxacağıq və orada əsas məqamlar, əsas narahatlıq doğuran məqam və əsas tövsiyələrimizi əks etdirəcəyik. Eyni zamanda, yəni bu delegasiya öz reportunda həm də yəni narahatlıq doğuran bir sıra məsələləri qeyd edəcək. But this report goes beyond the findings of the mission in that we're looking at freedom of expression more broadly than just media issues, and that's why we've raised a number of concerns with how NGOs are treated here, how political party activists are treated here as well. Lakin beynəlxalq missiyanın, yəni hesabatından fərqli olaraq bizim hesabatımız daha geniş məsələləri əks etdirir. Yəni burada həm də yalnız media ilə biz məhdudlaşmırıq və daha geniş ifadə azadlığı ilə bağlı daha geniş məsələlərə aid edilir. Əsas sizi narahat elədi? Yəni nəticələrdə indi hansı qərara gəldiniz? Müşahidələriniz nə deyir? Narahatlığınız nədəndir? From the joint mission, I know that there were many concerns. A few central ones were the kind of cycle of violence against journalists and impunity for those who commit those acts. That was very concerning to all members of our delegation. The fact that defamation remains criminalized in Azerbaijan remained of high concern to the delegation, and the imprisonment of journalists. But going back to the report, we had similar concerns as well, but this is extended to other government critics as well. And when you look at it in that regard, the situation is much more serious than only the media here.
Deməli, bu delegasiyanı narahat edən əsas məsələlərə nümunə kimi ilk növbədə jurnalistlərin təzyiqlərə, dövrü olaraq çox tez-tez təzyiqlərə məruz qalması, cəzasızlıq mühitinin olması, difamasiyanın cinayət difamasiyasının aradan qaldırılması ilə bağlı addımların hələlik atılmaması, eyni zamanda jurnalistlərin hakimiyyətə qarşı tənqidi fikirlərinə görə deməli məhkum olunması əsas narahatlıq doğuran məqamlar arasındadır. Eyni zamanda biz həm də hesabatı buraxdıqdan sonra da hesabatda əks olunmuş məsələlərin doğrudan da çox ciddi və Azərbaycanda vəziyyətin çox ciddi və dərin olduğunu yəni bir daha müşahidə etmişik. Qarşıdan parlament seçkiləri gəlir. Praktika bir qayda olaraq göstərir ki, seçkilər dövründə ümumiyyətlə beynəlxalq aləmdə, o cümlədən Azərbaycanda jurnalistlərə qarşı təzyiqlər çoxalır. Bununla bağlı sizin missiyanız hər hansı bir müşahidə qrupu yaradacaqmı? Ümumiyyətlə bununla bağlı bir hesabatınız olacaqmı? Well, all of the recommendations that will come out in the Joint Missions report will be things that we would ideally like to see addressed now, so that the pre-election situation will see a better exercise of freedom of expression. Many of the recommendations do have a direct impact on the conduct of the elections, because without a robust public political debate, elections can't be considered to be fair and free. Deməli, beynəlxalq missiyanın hesabatında əks olunacaq və əks olunan bir çox tövsiyələr əslində elə seçkilərin keçirilməsinə də aiddir. Yəni, seçkilərlə birbaşa bağlılığı var. Çünki azad müzakirə mühiti olmadan da, imkanı olmadan yəni seçkilərə töhfə verilə bilməz. And the proximity to the elections is also the reason that Article 19 has released this report, because, as I mentioned, it is broader than just the media situation. And in the pre-elections period, when you have the chairman of one of the main opposition parties unable to even leave the country because the government won't renew his passport, when you have a youth activist who was campaigning in the pre-2005 elections environment still imprisoned in connection with expressing his political opinions, when you have political parties without offices who can't even conduct routine political activities, how will the elections be considered to be fair and free? Və bizim hesabatımızda da bu bir çox məsələlər qeyd olunub və bizim hesabatımız yalnız media ilə bağlı deyil, o daha geniş ifadə azadlığı ilə bağlı, daha geniş dairəni əhatə edir. O cümlədən yəni əgər hansısa partiyanın tutaq ki ofisi yoxdursa və yaxud da hansısa gənc aktivist özünün tənqidi fikirlərini ifadə etdiyinə görə məhkum olunubsa və yaxud da hansısa bir partiya lideri ölkəni tərk edə bilmirsə, yəni ölkəni tərk etməmək kimi bir məhdudiyyətlə qarşılaşırsa, bütün bunlar bizim hesabatımızda çox detallı şəkildə əks olunub və tövsiyələrə də göstərir. Siz hökumətə tövsiyələr verirsiniz, amma hökumət bunları yerinə yetirmir. Və bu günlərdə də siz Azərbaycana səfəriniz zamanı hökumət nümayəndələrindən görüşlər, yəni xahiş etdiniz. Eyni zamanda həbsdə olan Eynullah Fətullayevlə bağlı, blogerlərlə bağlı görüş xahiş etdiniz, amma heç bir reaksiya gəlmədi. Necə qiymətləndirirsiniz? Well, that demonstrates exactly the sort of problems that we were trying to highlight through the joint mission and through the report. It's really a shame that the government has not demonstrated a willingness to engage in dialogue over these issues. It's a shame that we were not permitted to visit Eynullah Fətulayev in prison. I think that underscores these concerns that we've raised. Biz deməli bu problem sizin çəkdiyiniz nümunə bizim hesabatda da qeyd elədiyimiz və o cümlədən deməli beynəlxalq missiyanın əsas narahatlıq mövzusu idi və bu çox xoş olmayan bir hal və hətta biabırçılıq səviyyəsində bir haldır ki, bizim Eynullah Fətullayevla görüşümüzə dövlət icazə verməyib. Bəs sizinlə heç kimlə görüşmədi, rəsmi şəxslərdən heç bir adamla görüşmədiniz? No, I should clarify that we did have a meeting with Central Election Commission officials. We were received by the Human Rights Ombudswoman's office, and we did meet with a few members of Parliament. However, our meeting request with a representative from the presidential administration, whom initially accepted our meeting request, unfortunately, he was unavailable at the last minute. Mən aydınlıq gətirmək istəyirdim ki, bəzi dövlət rəsmiləri ilə görüşmüşük, o cümlədən Mərkəzi Seçki Komissiyası ilə, bəzi deputatlarla görüşmüşük, həm də ombudsman aparatında da görüşlərimiz olub. Lakin əvvəlcədən razılıq verildiyi halda, son anda prezident administrasiyasının əməkdaşları ilə görüş alınmadı. Studiyamıza gəldiyinizə görə təşəkkürümü bildirirəm. Bugün studiyada mənimlə Arti cle19 Təşki latinin Azərbaycan Üzrə Eksperti VİNCENT idi. Sağ olun.